salam dostlar, bu videoda sizlerle birlikte dedi, çok dediniz ki Lessin balasıyla video çek. Ben de Lessin balasıyla video çekirəm. Lessin sözü buradadır. Lessin maşallah. Balalar da burada 5 tane balı oldu, şükür Allah'a. Hamısı sağlıklıdır balaların. İndi neçə erkək, neçə dişi olduğunu göstereceğim. Deyirsiniz ki hava neçə dərəcədir, itleri çölə çıxardım. Sən gündə bir dəfə çıxardır o itleri. Havada bu dəqiqə 18 dərəcə istilik var. Yəni ona görə bu balamız gözəl balalardandır. Bu alfaya oxşayır. Bu alfaya oxşayır. Bu erkəkdir. Alfaya oxşayan erkəkdir. Bunu qoyaq bura. Bu nədir? Bu dişidir. Buna bak, deyilmir. Bunun dostlar pəncəsi yekədir. Yek olacaq bu it. Sonra ən gözəl balamız budur. Baxın dostlar, bunun hələ gözləri açılmayıb. Anasında göz göydü, atasında göz göydü, ona görə də göydülər. Bu ən gözəl balamızdır. Burada belə nəzik bir tacı var. Lesi dik-dik baxır. Qoyaq bunu. Sonra bu balaya gəldik. Bu balada toçunu alfa. Baxın, bunlar ikisi də lesi yoxlayırlar. Amma bu toçunu alfadır. Toçunu alfadır. 5 tane balamız oldu. Lefsi de maşallah kökəliyib. Südü yerinde, her şey yerinde deyil canım. Bəli dostlar, bu itler deyirsiniz ki neçə günlüydü. Bu itler 15 günlüydü. Hələ gözlerin ücret sabahlarım açacaklar. Ya bir gün açacaklar. Lefsi de baxır. Lefsi biraz yorğundu. İndi yatdı. İndi süd çizirmişdi. Lefsi de deyirsiniz ki ne verirsen. Lefsiye çörəklə əti karıştırıp veririk. Sonra qındı veririk. Həmin o yemeklerin arasında qındı verir ki südü əhli olsun. Sonra balalar ya ana südü içir. Balaların dostlar belə nədər videolar gələcək balalar haqqında. Məsələn peyvəndlər haqqında videolar gələcək balalara. Sonra qut dərmanlar haqqında hamısını sizlərlə birlikdə paylaşacağam. İnşallah videoları aşağıdan bəyənərsiniz. Videomu like atmaq, kanalımıza da abunə olmaq unutmayın. Gələcək videolarda görüşərik. Sağ olun, salamat kalın.